Salam əziz dostlar, xoş gördük hər birinizə. Riyaziyyatdan səhifə 140-da verilmiş tapşırıqları izah edəcəyəm sizə. Tapşırıqlara baxaq. Tapşırıq 1. Əvvəl vurma əməllərini yerinə yetirin, sonra cavabın cavabların 2 qatını hesablayın. Çox sadə bir tapşırıqdır. Ümid edirəm ki, hər biriniz nümunəyə baxmaqla bu tapşırığı sərbəst yerinə yetirə bilərsiniz. Əvvəlcə verilən ədədləri vurub, daha sonra 2 qatını tapacaqsınız. Ədədin 2 qatını tapmaq həmin ədədin çevurmaq, 2 dəfə toplamaq, ikimisini tapmaq deməkdir. Hansı üsul sizə rahatdırsa, elə də yerinə yetirin, cavablarınızı qeyd edin. Tapşırıq 2-də də həmçinin həmin tapşırığın əksidir sanki, burada da toplayıb daha sonra böləcəksiniz. Digər sütunda isə 2 dəfə bölmə əməliyyatı yerinə yetirməklə dəftərlərinizdə tamamlaya bilərsiniz. Bu da çox sadə bir tapşırıqdır. Tapşırıq 3 məsələ həllidir. Gəlin diqqətlə məsələmizi oxuyaq. Əsbəx xanım 10 litr südün 4 litrini qazana boşaltdı. Uşaqlar, demək 10 litr süddən 4 litrini qazana boşaltdısa yerində nə qaldı? 10-4-ü çıxaq, tapdıq ki 6 litr südümüz qaldı qabda. Qalan südü isə 2 litrli şüşə qablara doldurdu. 2 litrli şüşə qablara doldurmaq 2-yə bölmək, 2-2 ayırmaq deməkdir. Neçə dənə 2 litrli qab süd ilə doldu? Bu zaman biz yerdə qalan südümüzü, yəni 6 litri 2-yə bölürük və tapırıq ki, 3 dənə 2 litrlik qabımız dolmuşdur. Tapşırıq 4, suallara cavab verin. Bu cür sualları yoldaşlarınıza da verin. Uşaqlar evdə bu tip məşqələrləri davam etdirə et, bilərsiniz. Ən böyük iki rəqəmli cüt ədəd hansı ədədin 2 qatıdır? Gəlin əvvəlcə tapaq görək, ən böyük iki rəqəmli cüt ədədimiz hansıdır? Bəli uşaqlar, bu 98-dir. 98 hansı ədədin 2 qatıdır? Uşaqlar, biz 98-i 2-yə bölərək tapa bilərdik, amma siz iki rəqəmli ədədə nə vurma, nə də bölmə hələ keçməmisiniz. Ona görə biz bu tapşırığın cavabını mühakimə yolu ilə tapmalıyıq. Ümumiyyətlə bu tapşırıqların hər birini tapırıq ki, 98 hansı ədədin 2 qatıdır? Yəni biz hansı 2 eyni ədədi toplasaq cəmi 98 eləyər və tapırıq ki, bu ədəd 49-dur. Yəni 98 = 49 + 49-a. Deməli, 98 49-un 2 qatıdır. 86-nın yarısı nəçədir? Biz yenə 86-nı 2-yə bölə bilmərik və tapırıq ki, 86 hansı 2 eyni ədədi toplasaq 86 eləyər? 86 ədədə. Ədadının yarısı 43 ədəditir. Odur ki, 86 2 dənə 43-ə bərabərdir. 36-nın 2 qatı neçədir? 36-nın 2 qatını tapmaq üçün biz 2 dənə 36-nı toplayarıq. 36 + 36 = 72. Deməli 36-nın 2 qatı 72-yimiz. 72-nin yarısı neçədir? Bu da bir öncəkki sualın əksidir sanki. Əgər 36-nın 2 qatı 72 elirsə, təbii ki, 72-nin yarısı da 36-ya bərabər olacaq. Yəni 72 2 dənə 36-ya bərabərdir. Tapşırıq 5. Kərim bir həndəsi fiquru kağız üzərinə qoyaraq üzlərinin şəklini çəkdi. Nəticədə 2 dənə dairə alındı. Bu hansı həndəsi fiqurdur uşaqlar? Təbii ki, bu silindir olacaq. Çünki biz bilirik ki, nə kubun, nə düzbucaqlı prizmanın dairə kimi bir üzü yoxdur. O silindrin 2 düz üzü var və 2 düzün düz üzün hər biri dairədir cavabımız silindirdir. Biz bilirik ki kubun 6 düz düzüsü var. Hər biri kvadratdır. Düzbucaqlı prizmanın da şəkildən də gördüyünüz kimi 6 düz düzüsü var və hər biri düzbucaqlı şəkildədir. Bəli, tapşırıq 5-in cavabı da silindir idi. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənədək. Sağ olun.